Ermənistandakı seçkilərdə Nikol Paşinyanın partiyası qalib gəldi. Onun tərəfdarları daha çox birləşmişdi, nəinki rəqiblərinin. Ya rəqibləri öz hakimiyyətləri dövründə seçiciləri bezdirmişdi, ya da onlara görə yaxşı səs vermədilər. Lakin Paşinyan yenə ölkənin rəhbəridir. Ona görə də Yerevandakı Amerika səfirliyi 5-ə layiq işləyib. Dövlət departamenti isə 5 üstəgələ layiqdir. Kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, Rusiyalı politoloq Yevgeni Satanovski Ermənistandakı parlament seçkilərinin nəticələrini özünün Telegram kanalında belə şərh edib və yenə də ölkənin başında onların adamıdır. Heç nə ona yenidən Ermənistanın rəhbəri olmağa mani ola bilmədi. Belə görünür ki, heç mani ola da bilməzdi, deyə politoloq yazıb. Satanovski bildirir ki, Paşinyan hökumət başçısı olanda Ermənistan müharibədə məğlub olub. Böyük sayda insan itkiləri, ərazilərin itirilməsi, bütün bunlar hamısı onun xidmətləridir. Çünki Paşinyan Moskvanın münaqişədən Ermənistan üçün daha sərfəli variantda çıxmaq barədə təklifini israrla qəbul etmədi. Ermənistan dünyada Rusiyadan başqa çətin ki kiməsə lazımdır. Paşinyanın Moskva ilə münasibətləri isə mürəkkəbdir. Çətin ki, bu münasibətlər gələcəkdə daha aydın olsun, deyə Satanovski bildirib. Rusiyalı politoloqun fikrincə, Rusiya sülhməramlıları Qarabağda əbədi deyil və ümumiyyətlə, bu dünyada heç nə, heç kim əbədi deyil. Politoloq Türkiyənin regionda gücləndiyini qeyd edir və əlavə edir ki, Rusiyanın hərbi iştirakı olmasa, Qarabağda ermənilərin iştirakı da olmayacaq. Stat, Erdoğan onda istəsə Xankəndində götürəcək, laf istəsə Yerevanı da. Maraqlıdır. Paşinyan o zaman buna necə mani olacaq? Statın sonu. Qeyd edək ki, Paşinyanı hələlik Moskvadan təbrik edən olmayıb. Kremlin sözçüsü Dmitri Peskov onun qələbəsinin şəksiz olduğunu təsdiqləməklə kifayətlənib. Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Mariya Zaxarova isə seçkilərin Ermənistanın inkişafına imkan yaradacağına ümid etdiyini bildirib.